Yaxşı alqış gələcək meyxana başlayan kimi. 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 Yaxşı dedi şair sözünü meydana başlayan kimi. Dedi şair sözünü meydana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Həmən burdan ay salıram dostlar mənə hayda verin. Qulpumuzdan nə qədər çıxır bura fayda verin. Hörmətli afsatlar bir istəkən çay da verin. Təbi məva gələcək qəlyana başlayan kimi. Təbi məva gələcək qəlyana başlayan kimi. Dedi şair sözünü meydana başlayan kimi. Yaxşı qalış gələcək Ələkbər meyxanada gör nesil rəhbərdir. Sən tutan qafiyələr bir-birinə bənzərdir. Mən bilən qafiyon vüqar sən əzbərdir. Nə işarə elədim mehmana başlayan kimi. Nə işarə elədim mehmana başlayan kimi. Yaxşı bu vüqar güya ki heç kimdən burada çəkinməyib. Hələ ki hamı çoxdur kim necədür bilinməyib. Hələ ki hamı çoxdur kim necədür bilinməyib. Amma ki başla başla vüqar eyni düşünməyib. Ağıllı baş əlbət deməz dana baş deyən kimi. Ağıllı baş əlbət deməz dana baş deyən kimi. Kim sənə deyir bu çəkənəm bu günləri əng oluram. Deyinəm deyişmədə harda gedib ləng oluram. Evə də girən kimi sən ölüsən dəng oluram. Mən evdən çıxıram qaynana baş deyən kimi. Mən evi tərk edirəm qaynana baş deyən kimi. Bu günəysən elə bilmə ki ömür sürməmişəm. Dərdimi xudadan bir özgüyə bildirməmişəm. Yuxarı əzbər tutan qafıya mən görməmişəm. Kişini salma ginan böhtana başlayan kimi. Kişini salma ginan böhtana başlayan kimi. Yenə də başlayacaq meyxana başlayan kimi. Nə qədər vardı təbim gözləməyin sayıqlıyım. Bunların hansını meydanda tutum qıdırlıyım. Bir damızı kökəlmişəm istəmirəm arıqlıyım. Min dənə şahə çıxır idmana başlayan kimi. Min dənə şahə çıxır idmana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Bir qansız da həyat dərdi verir, ahı verir. Döşərin qiymətini bir gün görən şahı verir. Ayaqları altına cənnəti Allahı verir. Analıq hissinə hər bir ana başlayan kimi. Analıq hissinə hər bir ana başlayan kimi. Bunlar əlbəttə ki sənin sözü bir duymalıdır. Elə insan da vardı ki şeytana uymalıdır. Əlbəttə Rəşad bu millət üstünə qoymalıdır. Deyirlər şey də səkir qəlyana başlayan kimi. Deyirlər şey də səkir qəlyana başlayan kimi. Hələ meyxanənin də Bakı sayılır paytaxtı. Hələ meyxanənin də Bakı sayılır paytaxtı. Sənətin şahlarının burada olubdur taxtı. Həyib dujur kimimin birdə də gəlsin vaxtı. Gedib yaxınlaşardım ekrana başlayan kimi. Gedib yaxınlaşardım ekrana başlayan kimi. Oturub meyxananı saatdə həştat deyinə. Ada pul olmayacaq elə edə fəryat deyinə. Nə qədər dad elədim 5-10 dənə at deyinə. İşarə mən elədim Orxana başlayan kimi. İşarə hələm elədim Orxana başlayan kimi. Qızışsaydı meyxana başlayan kimi. Arzumdur həm saralım həm də solum meyxanada. Bu yaraşmaz mənə qərdəş yorulum meyxanada. Bu yaraşmaz mənə qərdəş yorulum meyxanada. Mən cavan neslə bir nümunə olum meyxanada. Təzə aşıq təzə bir dövrana başlayan kimi. Təzə aşıq təzə bir dövrana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Bu toyda xətrimizi gör nesə istəyən də var. Bu toyda xətrimizi gör nesə istəyən də var. Şairlərin içində sözümdən inciyən də var. Şair var deyən kimi hamı gedir deyən də var. Yaxşı yayılır yaxşı mı qərdəş sana başlayan kimi. Yayılır yaxşı mı qərdəş sana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Zandı qurbandır bu Azəri millətinə. Millətin həmməşə bu baş əyrinin qeyrətinə. Millətin ömür boyu baş əyrəm qeyrətinə. Sən isə girmə ginən zayılların söhbətinə. İlişdim qərdəşə qərdəş yana başlayan kimi. İlişdim qərdəşə qərdəş yana başlayan kimi. Əzinin yaxşı gözəl soraqları gündə gəlir. Hələ pişməyib bunlar xəmir gəlir kündə gəlir. Mənə ki gəldi təbim sureti üstündə gəlir. Mənə təb gəldi təbin sureti üstündə gəlir. Strelkam yapışır 90-a başlayan kimi.
İstir elkam yapışırdı o sana başlayan kimi. Yoxşu alkış gələcək meyxana başlayan kimi. Ayağa Mirzə hamı bəsləyir ehtiram sənə. Kəribin oğlunun toyundan deyim kəlam sənə. Orada sən demişsən ki balet eləyir atam sənə. YouTube'da gülür bütün toyxana başlayan kimi. YouTube'da gülür bütün toyxana başlayan kimi. Meydanda çıxış eyləmişəm Sən bilirsən necə ekranda çıxış eyləmişəm Yaxşı ki mən Özbekistanda çıxış eyləmişəm İlişir bir iki nəfər tərlana başlayan kimi İlişir bir iki nəfər tərlana başlayan kimi Ey şairin sözü, odur şair həmişə sözü onun dilindədir Fərqi yox hansı dəbində, hansı istilindədir Bilin bir kimin mikrofonu kimin əlindədir Sənəti eyləmişsiz dəlxana başlayan kimi Sənəti eyləmişsiz dəlxana başlayan kimi O səbəbdən də özün yaşat günən sənətimi Həmişə meyxanada saxlamışam örmətimi Eylsin bu səbəbdən eyləyiblər dərbətimi Dur ayağa dol yoxu zindana başlayan kimi Dur ayağa dol yoxu zindana başlayan kimi Yaxşı alqış gələcək meydana başlayan kimi Yaxşı alqış gələcək meyxana başlayan kimi Yaxşı alqış gələcək meyxana başlayan kimi Yaxşı alqış gələcək meydana başlayan kimi Həvələ meyxana dinən şair bu cür meydandan Kiridar ömrü boyu zövr alıb mən Orxandan Ölüm kim danışır gör biz üçün zindandan Deyir aycan buna reistana başlayan kimi Deyir aycan buna reistana başlayan kimi Gəl görə kim deyizədir ikinci mərhələdə Hələ ki hamı əla deyir bax bu məşğələdə Sözə əhsən bay bu qarcanla deyirsiz hələ də Sözə əhsən ay bu qarcanla deyirsiz hələ də Budur meyxanədə ilk aslana başlayan kimi Budur meyxanədə ilk aslana başlayan kimi Yaxşı yazır ziyyəm Balayla baxmamışam zanımdakı vicvəyə Balayla baxmamışam zanımdakı vicvizəyə Gözdə bir cavab verim hələm qobri gizgizəyə Dəlilər maşdağıya gəlirlər manizəyə Dəlilər maşdağıya gələndim marizəyə Təsirin hiss edirəm dərmana başlayan kimi Təsirin hiss edirəm dərmana başlayan kimi Hey dikinəm meyxananı mən də nəqarət edirəm Mənə kim hörmət edir ona hörmət edirəm Hələ ki çoxdur deyən təbmə qənayət edirəm Qasacaq bir çoxu mən üsyana başlayan kimi Qasacaq bir çoxu mən üsyana başlayan kimi Qasacaq bir çoxu mən üsyana başlayan kimi Sən meydan alıb yuxarı başda gəlmişəm Ortağını imdadında dava dalaşda gəlmişəm Mən bu söz sənətində 16 yaşda gəlmişəm Aydınla diyanmışam yan yana başlayan kimi Aydınla diyanmışam yan yana başlayan kimi Ayacık biz elə bizə toyla elə izləyirik 5-6 şair yan yana gəlib söz deyirik Ayağa Mirzə sənin örməyivi gözləyirəm Şəxsən mən gələcəm ehsana başlayan kimi Birinci mən gələcəm ehsana başlayan kimi Bu gecə söz deyirik Elə meyxanə dinən düzgün gərginən qərara Varam bu sən dedi gün həmən fəxrə iftihara Aydın elə şairdi öldü qoydular məzara Samahat ağladı qəbristana başlayan kimi Samahat ağladı qəbristana başlayan kimi Sənə meyxanə deyim mənim də olsun abasım Nə qədər desəm bugün yorulum içəkdir babasım Ölərəm tekim mənim aybala olsun namazım Salıram işlərimi zəhmana başlayan kimi Salıram işlərimi zəhmana başlayan kimi Salıram Mən sözün aşıqiyəm, əlimə düşübdür dövrən Faiqın toy günüdür, yaratmışıq zor meydan Özmə hörmət eləyirəm, reis nədir ay orma Nə üçün yol veririk nöqsana başlayan kimi Nə üçün yol veririk nöqsana başlayan kimi Yaxşı alqış gələcək meyxana başlayan kimi Gərdiyə meyxananı sən sana var, mən sana var Məni şair getiribdür, yasamaldan bu diyar Sənət istedar eyləyirsə tələb məndə də var Alqış eyləmirsiz qəzəlxana başlayan kimi Alqış eyləmirsiz qəzəlxana başlayan kimi Bizi tanıyır, tanıyır şairik, əhli hünərik Kənardan baxın deyir, xoşbəxtik, bəxtəvərik Dəqin ki, yaxşı ki, 14 nəfər deyilik, 13 nəfərik Pərvizi mən caladım, Türkana başlayan kimi
Fərdizim əlcə aladım Türkənə başlayan kimi. Yaxşı alqış gəlisək meydana başlayan kimi. Həci Faiq bu gecə dəvət edib Türki bizi. Biz göstərək nədir bu sənətin asan qəlisi. Tək onda dalğalanır bizim bu sənət dəlisi. Mən orada qasırğaya tufana başlayan kimi. Mən orada qasırğaya tufana başlayan kimi. Sənətin vardı neçə pilləsi həm astanası. Olmuşuq ay vüqar 13 nəfərin həmxanası. Nə günə qaldı Azərbaycanımın meyxanası. Yazığım gəldi Azərbaycana başlayan kimi. Yazığım gəldi Azərbaycana başlayan kimi. Yaşı alqış gələcək meydana başlayan kimi. İşlərimi mən də durum plana gedim. İstəyirsən abalam durum bir dənə məkana gedim. İstəyirsən bir dənə başqa bir dənə məkana gedim. Heç özüm bilmirəm Vuğarcanı hayana gedim. Heç özüm bilmirəm Vuğarcanı hayana gedim. Türkülər gəlib ilişir aslana başlayan kim. Türkülər gəlib ilişir aslana. Biz gələr ustadların yolunu izni də götürürük. O mənim meyxananın təmiz izni də götürürük. İndi bəzən dostum itin sözünü də götürürük. Kimi hürürdü yatağına başlayan kimi. Evdə it kimi hürürdü yatağına başlayan kimi. Bilmirəm özümüz atıb sözümüz atıbdır deyəsən. Bir nəfər sözünü demir burada yatıbdır deyəsən. Həsrətin içindəsən yarın atıbdır deyəsən. Vüsala əlvida de hicrana başlayan kimi. Vüsala əlvida de hicrana başlayan kimi. Yaxşı alqış gələcək meydana başlayan kimi. Qoşulub bu günləri xəyalları dalmamışam. Bilirsən özümü vuğar əziyyətə mən salmam. Mən üç ay oruç tutub orucumdan qalmamışam. Mən gedib xüsl elədim Şabana başlayan kimi. Mən gedib xüsl elədim Şabana başlayan kimi. Mən gedib alqış gələcək meydana başlayan kimi. Sağ olun, indi əla başlamışsınız siz girişə. Evi yox, hələn birazdan baxacaqsınız gedişə. Çox vaxtı əvvəl üzümə keçər udubdur həmişə. Burginən qılıncıbı qalxana başlayan kimi. Burginən qılıncıbı qalxana başlayan kimi. Ağa Mirzə, eşitdim bugün sənin avazıvı. Bilirsən böyük kimi çəkərəməmişə nazıvı. Allah qəbul eyləsin sənin oruc namazıvı. Mən uçdum Moskvaya Ramazana başlayan kimi. Mən uçdum Moskvaya Ramazana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Ay Rüqar, bizə bu etirazdan danışan kişi. Elə sakit durur zey birazdan danışan kişi. Bu oruzdan danışan, namazdan danışan kişi. Bismillah demeyib Qurana başlayan kimi. Bismillah demeyib Qurana başlayan kimi. Ona şair deyərəm özünü hər zaman istədə. Hər biz öyrəşməyibdir rəqibini sözlə gözlədə. İstəyirsənsə əgər hər bir üçün yaxşı gedə. Həmşə lənət diginən şeytana başlayan kimi. Həmşə lənət diginən şeytana başlayan kimi. Həmşə yaşatmışı qoy yaşasın sən etimiz. Bu yenə də həmşə meyxanada olub bizim hörmətimiz. Biz araq içməyirik deyim necədir vəziyyətimiz. Mollalar çay istəyir eysana başlayan kimi. Mollalar çay istəyir eysana başlayan kimi. Ay qar uzaq olmuşansa xeyir duaya. Evi yox, yenə qayıtmışsan, yenə bu yurdu yuvaya. Ramazanda uçub getmişsənsə sən Moskvaya. Gedərsən İzrailə qurbana başlayan kimi. Gedərsən İzrailə qurbana başlayan kimi. Əyləşib sınaqda ustadlarımız vardı nəzər. Sözü israf eləyib vermərəm et vaxtı hədər. Yasamal məktəbinin dalğası yüksəlsə əgər. Gəmimiz yellənəcək bir yana başlayan kimi. Gəmimiz yellənəcək bir yana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Qoxmayır gün bizim əsib doxma səsimizə. Bunlar hələ bizim diyana bilməz qəstimizə. Yasamal məktəbində xod eləsələr üstümüzə. Girəcəklər birinci Şalbana başlayan kimi. Girəcəklər birinci Şalbana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. Yaxşı alqış gələcək meyxana başlayan kimi. O da şairdir onun xalqı klonluğunu görüb. Kim axı həyatın axir etdini sonluğunu görüb. Ağa Mirzə köhnədir sabətin onluğunu görüb. Birinci əlini vurub.
vurup Şirvana başlayan kimi, birinci elini vurup Şirvana başlayan kimi. Yine meyhane dediği şey kızışan meydanımız. Ne bileyim bey bir işi ne türdü imkanımız. Sen Allah patkoda bak ele değişip dövranımız. Kız deyir ki maşınalı oğlana başlayan kimi. Kız deyir ki maşınalı oğlana başlayan kimi. Yaxşı alkış gelecek meyhana başlayan kimi. Yaxşı alkış gelecek meyhana başlayan kimi. Adı söz hoşlanma sözü lap size terimim veririm. Senetin sorağını ben serezdi gelsin veririm. Ben ağam İrzeye Şirvan dedi 100.000 veririm. Her biz 50.000 sahip Türkan'a başlayan kim. Her biz 50.000 sahip Türkan'a başlayan kim. Yaxşı alkış gelecek meydana başlayan kimi. Yaxşı alkış gelecek meydana başlayan kimi. Yaxşı alkış gelecek meydana başlayan kimi. Yaxşı alkış gelecek meydana başlayan kimi.